Azərbaycanın valyuta ehtiyatları xarici borcunu 10 dəfə üstəliyir. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Bakıda keçirilən SPEKA-nın rəhbər şurasının 18-ci sessiyasında deyib. Bildirib ki, son 20 ildə Azərbaycanda ümumi daxili məhsul 4 dəfə, büdcə gəlirləri 30 dəfədən çox, xarici ticarət dövriyyəsi isə 10 dəfə artıb. Nazir onu da qeyd edib ki, bu ilin yanvar-sentyabr aylarında Şərq-Qərb beynəlxalq nəqliyyat dəhlizi ilə yük daşımaların həcmi ötən ilin eyni dövrü ilə müqayisədə çox olub. Tədbirdə həmçinin SPEKA ölkələri ilə birgə sərmayə fondlarının yaradılması üzərində işlərin davam etməsi barədə də məlumat verilib. Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu iqtisadi canlanma və SPEKA ölkələri üçün daha çox əlaqə imkanları deməkdir. Çünki Azərbaycan orta dəhlizdə sadəcə tranzit rolunu oynamır. Eyni zamanda dəhlizin effektivliyini artırmaq üçün addımlar atır. Ölkəmizin Xəzər dənizində yerləşən limanlar